Gördüğünüz gibi bazen yok burada. Bazen yatmış ama atam beni durdurdu. Bazen düğün ak günüdür. Şimdi konuktan da hediyeler almışım. Atam geldim. Mamam kurs veya duhalı bir tane de mamam. Ben de seviyorum. Çıkın testere. Bacımızın en sevdiği torttu. Bu da mamasının hediyesidir ona. Gördüğünüz gibi dokuyla almışım. Bu da atamızın hediyesi. Gidək bacımızı duruza. Zeynəb gedib duruzacaq. Görək necə olur. At günün mübarek, at günün mübarek, Nermin. At günün mübarek, to you, happy birthday to you. At günün mübarek, Nermin. At günün mübarek. Gel ben de öpeyim. Güzel sen kızım. Büyük kız olasın. Tebrik edirəm. Sesin daima yüksəkliklərdən gəlsin. Ha. Ən əsası da can sağlığı. Allahdan sənə can sağlığı arzu edirəm. Amin. Sən gəzən yolu çəkin. Yo, gəl sən öpdüyün bacını. Git bacını təbrik elə də bacını. Burada təbrik elə söyləyir. Dalaşmayacağız ki. Yo, dalaşmayacağım. Ha, bugün dalaşmayacağım. Ha, bugün dalaşmayacağım. Bugün az gündür dalaşmayacağım. Bugün bacını öpdüyün. Sen gel. Hazırsan hediye. Happy birthday Nermin. At günün mübarek. Ha, gösterebilirsin ki bacı sevecek. Ama her gün takacaksın. Ne yapacağım bacı? Koy. Az yine mübarek. Tağlı sen hürmete. Gülü daha tağlı sen için. Mama da bunu alıp. Ne bileyim bak çok seversin. Bu da. Bu da. O da deodorant. Şarlara bak. Dokuz yaşın mübarek kızım. Can sağlığı arz edirik sənə. Dokuz yaşın mübarek canım kızım. Səni çox sevirik. Allah həmişə var eləsin səni. Yaxşı ki varmışsan. Atın yaşamlarımızı yandır. Mən nə dedim? Dur. Bastanı giymi bana.
Yaxşı, qoy bacımız onda gitsin, onun paltarını giyinsin, gəlsin. Nə edirik ki, belə elə şey eləyək, kəsək. Belə? Hə, belə kəsək, lazım deyil. Məhərrəmli ay olduğumuza gör, olduğuna görə uşaqlar biz, hə. Getdir qızım, get. Durun, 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 tez olun, durun atanın yanında. Nəsə 9-u düzəl, Nərmin 9-u düzəl. Ad günün mübarək, ad günün mübarək, ad günün mübarək kızım. Ad günün mübarək maman, güzel kızım. Təbrik edirik sənin. Şamların da yandı. Düzelt 9-u Nərmin, fırlanım. 9-u düzelt. Nərmin bu tərəfdən bax da, bu tərəfdən 9 səhv dayanır. İkiniz bir yerdə sirs. İndi başımızı verəm hesabımda. Bax, bax, yenə döndüm. 1, 2, 3, ürəyində arzu tut. Dərslərində müvəffəqiyyətlər. Uğurlar. Təbriklər. Asıl bıçaq da gəlsin kəssinlər. Bir-birərin ağızlarında tut. Qaşıqla Milkadan gətir. Hə, git gətir. Git qızım dayan da. Sevdiyin hədiyələrini. Allatmışdıq da səni. 9 yenə fırlandı. Mən yoğun eynirsən, sonra balacı qırağını. Mən vaziyə birinci düzlərəm. Əlisa, çək də gedib sən bunu kəsəsən. Kəsəsən? 9-nüz, niyə ilə əyri deyəm? Rası 9-u düzəltdi. Nəyini təkdə etsən? Hə. Təbrik edirik. Təbrik edirik. Böyük qız olasan qızım. Belə, hələli uşaqlar.